Sırağa gün evimizin yanındakı inşaat sahəsində 16 yaşlı yeniyetmə bir qız kranın təpəsinə dırmaşıb gecə vaxtı özünü atdı aşağı. 2 həftə əvvəl isə gənc bir oğlan körpünün üstündən yaxınlaşmaqda olan qatara atladı. Dəqiq hesablamışdı, qatar onu əvvəl havada vurdu, sonra altına salıb tikə-tikə doğradı. Yəni intiharlarında da effektlərindən qalmırlar. Bilirsiniz, ümumiyyətlə İsveçrədə nə qədər intihar hadisəsi baş verir. Deyilənə görə bunun statistikası heç aparılmır. Yox, daha doğrusu aparılır, amma ictimailəşdirilmir. Bu haqda az sonra danışacağam. İntiharların səbəbləri bizdəki ilə buradakılar arasında bir fərq axtarsaq əgər, səbəblər arasında fərqlər. Əlbəttə, indi burada kasıblıq ucbatından intihar edən yoxdur. Amma borclanıb intihar edən ya da hansısa eksistensial motivli belə depressiyaya qapılıb intihar edən, eşq, məhəbbət, qız üstündə, oğlan üstündə və s. və ilaxır. Yəni, insan hər yerdə insandır. Lakin burada İsveçrədə intihara və intiharçılara münasibət bizdəkindən xeyli fərqlidir. İstəyirəm, bax, bu haqda danış. Bizdə dağ başında 50 sakini olan bir kənddə də bir hadisə baş versin, bir cinayətmi, bir intiharmı, hər hansı bir faciə və bu mediaya düşsün bu xəbər. Günlərlə müzakirə ediləcək, bar-bar bağıracaqlar bu haqda, sosial şəbəkələrdə müzakirəyə çıxarılacaq və nəticə də bu olacaq ki, biz çox bərbad ölkəyik. Ona görə bizdə belə hadisələr baş verir. İsveçrədə isə çox fərqlidir. 50 nəfərdən, 50 intihardan, 50 qəzadan bəlkə dediyim kimi birini işıqlandırarlar, mətbuata çıxışına icazə verərlər ya yox. Burada dövlətlə media əlbir işləyir, kooperasiya halında işləyirlər. Burada senzuradan söhbət getmir, olsa-olsa bu daxili senzuradır. Və zat aliləri İsveçrəlilərin qanını qaraltmamaq üçün, onların psixikasını pozmamaq üçün, onlar axı çox həssasdırlar. Və ölkənin imici də bir yandan onu da gözləmək lazımdır. Və bütün bu kompleks səbəblərdən gizlədirlər. Mətbuata çıxışına pis xəbərlərin senzura tətbiq edirlər. Dediyim kimi, daxili senzura. İsveçrə dağlıq ölkədir də bildiyiniz kimi. Minlərlə aşırımı var. Buradan da uçurumlardan çox maşın uçur aşağı. Və buradakı yollar, buradakı yoxuşlar, aşırımlar, ağ su dolayları, yəni bunların yanında uşaq oyuncağıdır. Heç nədir doğrudan da. Amma sükan arxasında tanınmış bir cənab və ya xanım deyilsə, bu xəbərlərə mövzu olmaz. Bu yaxınlarda avtobanda özüm dəhşətli bir qəzaya şahid oldum. Təmir işlərinin getdiyi sahədə ayrıcı zolaqların və səddin aydın görünmədiyi hissəsində sağdan ötmək istəyən bir xiyara görə 2 maşın toqquşdu. Tam arxamda, arxa güzgüdən görürəm. Havaya qalxdılar, yerə çırpıldılar. Birinin de içindən hətta bir adam uçdu bayıra. Ertəsi gün qəzanı xatırlayanda polisin məlumat bazası var, onlayn məlumat bazası. İsveçrə üzrə bütün qəzaların yer aldığı bir saytdır. Ora daxil oldum, günü, saatı, yeri daxil etdim. Yoxdur, belə bir qəza baş verməyib. Ümumiyyətlə, həmin gün baş verən qəzaların siyahısında bu qəza yoxdur. Diğerlerine de baktım, çox yüngül 2-3 qəzanı daxil ediblər ora. Amma belə ağır bir qəza haqda məlumatı yerləşdirməyiblər. Doğrudan da ya İsveçrədə qəzalar tez-tez olur. Yəni burada Azərbaycandakı qədər maşın adam vurmur, amma avtomobillər toqquşur. Və bunların da dediyim kimi yalnız 50-də biri bəlkə medianın əlinə keçər, media ilə paylaşılar ya yox. Maraqlıdır ki, hər kəs də bunu bilir və etiraz edən yoxdur. Heç kəs etiraz etmir. İndi mən hər halda İsveçrədə tək yaşamıram. Məndən başqa burada 9 milyon insan var. Dəqiqləşdirmək çətin deyil. Doğrudan da burada etiraz etmirlər. İnsanlar bu xəbərlərdə heç maraqlı da deyil. Bu xəbərləri heç oxumaq da istəmirlər. Azərbaycandakı xəbər saytları belə xəbərlərin, belə faciəli xəbərlərin dozasını azaltsalar, mən hətta deyərdim 90% azaltmaq lazımdır. İnsanların psixikası düzələr. Düzdür, indi belə yerdə prezident aparatından Əli Həsənov holoqramlı şəkildə burada peyda olub deyə bilər ki, biz nə edək ki, Azərbaycanlılar belə şeylərə meyillidirlər. Onlar bunu istəyirlər. Doğrudan da çətindir.
Qapı deşiyindən adam gütsünlər, onun bunun işinə burunlarını soxsunlar, meyidə baxsınlar, müzakirə etsinlər, şəbəh qursunlar. Yəni sözün pis mənasında şərqli, sözün pis mənasında şiəyik. Əlbəttə bunların müsbət mənaları da var, amma biz məhz pis mənasında şərqliyik və pis mənasında şiəyik, şəbəhçiyik. İndi mən işin praktiki tərəfini düşünürəm də hər zaman. Və gəlin rasional düşünək. Bu nəyə lazımdır? Biz bu xəbərlərdən nə əldə edirik? İntihar etdi kimsə. Kimsə zorladılar. Kimsə qətlə yetirdi. Bunlar bizə nə verir? Biz niyə bunlara meyl edirik? Meyl edirik, qələt edirik. Deməli, etməməliyik. Ata qızını zorladı, oğul anasını zorladı, bacı qardaşı zorladı, qonşu kimisə zorladı, gəlin özünü asdı, ağsaqqal damarını doğradı. O onu kəsti, bu bunu baltaladı. Yəni bu xəbərlərin, yəni nə olub, nə baş verib? Bu xəbərlər kimə maraqlıdır? Kim istəyir axı bunları oxusun və bu haqda düşünsün və bunu müzakirə etsin? Kim? Yəni bunu sifariş verənlər kimlərdir? Hətta onlar varsa belə, hətta meyl edənlər doğrudan da varsa və bunlar çoxdursa, qələt edirlər. Deməli, onlara material vermək lazım deyil. Onları tərbiyələndirmək lazımdır. Daxili senzuranı formalaşdırmaq, yaratmaq lazımdır. Senzura tətbiq etmək yox, zorlamaq yox, icbari qaydada yox, könüllülük əsasıyla və insanları maarifləndirməklə onlara başa salmaq lazımdır ki, bu xəbərlər ziyanlıdır. Bu qədər. Və bunun söz azadlığına, söz azadlığının boğulmasına filan heç aidiyyəti yoxdur. Azərbaycanlıların gündəmini dəyişmək lazımdır. Ölkənin bütün siyasi, iqtisadi, sosial problemləri qalır öz yerində. Onlar yenə də danışılsa, müzakirə edilsin, çarələr axtarılsın. Amma zorlama, intihar, faciə xəbərlərinin bu qədər çox olmasının mənası nədir? Bizə faydası nədir? Bizə nə gətirir? Biz oxuculara bu xəbərlərin istehlakçılarına nə gətirir, hansı faydası var? Paradoksa bax, gah deyirlər ki, ermənilər və qeyriləri bizim haqqımızda pis xəbərləri sevə-sevə tirajlayırlar, ölkəmizin imicini zədələyirlər. Amma digər tərəfdən də öz əlinizlə aparırsınız, pulsuz, parasız, nə erməni ki, bütün dünyaya statistika bağışlayırsınız. Nəyə lazımdır ki bunlar? Azərbaycan haqqında xəbərləri oxuyanda insana elə gəlir ki, bu ölkə yekə bir qəhvəxanadır. Niyə? Bu axı belə deyil. Belə deyilsə onda bir çözüm tapmalıyıq. Yox belədirsə onda kül sizin başınıza. İnsanlara başa salmaq lazımdır. Başa salmaq lazımdır ki, bu küçədə çəkiliş aparmaq. Hər kəs əlində qadjeti ilə kimi gəldi, harda gəldi çəkir. Yox bu qədər asan olmamalıdır. İsveçrədə elə deyil. İsveçrədə olmaz. Mənim küçədə də, ictimai yerlərdə də privat sferam, privat həyatım qalır. Məni küçədə çəkib sən yaya bilməzsən. Burada cəsarəti çatarmı kiminsə bir video və yaxud da foto çəksin, sonra onu onlayn yerləşdirsin və o fotoda, videoda da icazəsi alınmadan çəkilən şəxs vətəndaşı o çəkəni məhkəməyə verə və onu məhv edə bilər. Privat sfera küçədə də qalır. Hər kəs əlinə telefon alıb çəkiliş aparır. Hər kəs hər yerdə nə gördü çəkir. Bu belə olmalı deyil ki. Və əlbəttə pis şeyləri. Pis, bədbin, qara. Bax, bu gündəmdən, bu atmosferdən çıxmaq lazımdır, düşünürəm. Amma yenə də deyirəm, hökumət, dövlət media ilə konsensus içində işləməlidir. Bu zorlama ilə olmalı deyil. Hökumət özünü qab-qacaq dükanındakı fil kimi aparmasın. Bu təkliflərimi yanlış yerə yozmasınlar. Mən deyirəm ki, konsensus əldə olunmalıdır və media özü bu daxili senzuranı tətbiq etməyə hazır olmalıdır. O qədər maariflənməlidir ki, sonra başqalarını da, oxucuları da maariflənsin. Gündəm dəyişilməlidir.